Sabunçu rayon polis idarəsinin 12-ci polis şöbəsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində Ramana qəsəbəsində narkotik vasitələrin və psixotrop maddə olan metamfetamin, yəni patının satışı ilə məşğul olan 2 nəfər tutulub. Belə ki, əməliyyat zamanı əvvəlcə paytaxt sakini Dövlət Əli Xudaverdiyev saxlanılıb. Onun üzərindən 86 gram heroin və 27 gram metamfetamin aşkar edilib. Saxlanılan şəxs ifadəsində anası ilə birlikdə Ramana qəsəbəsində narkotik vasitələrin satışı ilə məşğul olduğunu bildirib. Narkotik vasitəsi olan heroin, metamfetamini fərqli-fərqli ərazilərdən götürərək, fərqli-fərqli ünvanlara şəkil və konum ataraq bunu paylayırdıq. Əməliyyat tədbirlərinin davamı olaraq şöbə əməkdaşları tərəfindən Dövlət Əli Xudaverdiyev ilə birlikdə narkotik vasitələrin satışı ilə məşğul olan anası paytaxt sakini Mahirə Cavadova da tutularaq istintaqa təqdim edilib. Polis şöbəsində üzərinə baxış zamanı ondan 605 gram heroin, 3 gram metamfetamin və 1 ədəd elektron tərəzi aşkar olunaraq götürülüb. Mahirə Cavadova aşkar edilən narkotik vasitələri şəxsiyyəti istintaqa məlum olmayan xarici ölkə vətəndaşından aldığını və hazır bükümlər şəklində qablaşdıraraq satışını həyata keçirdiyini bildirib. Narkotiki göndərirdi, bizi atırdı. 200 manat, 300 manat yanı verirdi. Müəyyən yerlərə atırdı, bizi gedib götürürdük. Balaca oğlumu tutdular, sonradakı mənim özümü tutdular. Üstüm deyil yani. Patla kola idi. Faktla bağlı 12-ci polis şöbəsində toplanan materiallar Sabunçu rayon polis idarəsinə göndərilib. Adları sadalanan şəxslər tutularaq istintaqa cəlb edilib, əməliyyat istintaq tədbirləri davam etdirilir.